Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Dünən Almanya'da yaşayan Azərbaycanlı mühacirlər Berlin şəhərində Buşun Almanya'daki səfirliyinin, Avropa Birliyinin Almanya'daki nümayəndəliyinin, Almanya'nın Xarici İşlər Nazirliyinin və Azərbaycanın Almanya'daki səfirliyinin önündə siyasi məhbuslara azadlıq, repressiyalara son tələbləri ilə miting keçiriblər. Və onlar Azərbaycanlı məmurlara sanksiya tətbiq olunmasını tələb ediblər. Aksiyanın təşkilatçısı Demokratik Azərbaycanı Seç təşkilatı olub. Aksiyanın iştirakçılarından Məhəmməd Qarayev deyib ki, aksiyanın məqsədi Azərbaycanda ictimai narazılığı və çatışmamazlıqları dilə gətirən müxalifətçilər, inanclı insanlar, jurnalistlər, siyasi tənqid bildirənlər, vətəndaş cəmiyyəti fəalları, blogerlər, hətta adi sosial problemlərini etiraz şəklində dilə gətirən şəxslərin belə susturulmasına etiraz etməkdir. O həmçinin əlavə edib ki, aksiyalarının məqsədi həm də COVID-19 pandemiyası zamanı Azərbaycan hakimiyyətinin öz ənənəsinə sadiq qalaraq hökumətin fəaliyyətini tənqid edənləri, normal şəkildə media fəaliyyətini həyata keçirmək istəyənləri, sosial problemləri işıqlandırmaq istəyənləri həbsə məhkum etməsi, hökumətin ictimai narazılığın artmasını repressiv yolla almağa çalışması, pandemiyadan qorunmaq üçün tətbiq edilən məhdud fəaliyyət dövründə 20-dən artıq şəxsin həbs edilməsi kimi problemləri gündəmdə saxlamaqdır. Dövlət Təhlükəsizlik Xidmətinin iyulun 3-də Xarici İşlər Nazirliyində keçirdiyi əməliyyatın nəticəsində qurumun 3 vəzifəli şəxsinin həbs olunması ilə bağlı açıqlama verən Xarici İşlər Naziri Elmar Məmmədyarov baş verənlərə təəssüfləndiyini bildirdi, daha sonra isə bu fikirləri səsləndirdi. Start. Bu haqda danışmaq istəmirəm. Çünki istintaq sirridir. Mənim açıqlamam istintaqın gedişinə təsir edə bilər. Həbslərə gəlincə çox təəssüflənirəm. İstefa verəcəyimlə bağlı deyilənlərə şərh vermək fikrim yoxdur. Statın sonu. Bir neçə gün əvvəl Sopsan Boya fabrikində baş vermiş yanğın zamanı kimyəvi maddələrlə qarışmış suyun Böyükşor gölündə yaratdığı fəsadların aradan qaldırılması üçün Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın tapşırığı ilə müvafiq işlərə başlanılıb. Jurnalistlər açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova Böyükşor gölündə yaranmış çirklənmənin aradan qaldırılması işlərinin baş nazirin birinci mavini Yaqub Eyyubov tərəfindən nəzarətə götürüldüyünü bildirib. Fövqəladə Hallar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və hüquq mühafizə orqanlarının isə baş vermiş hadisənin səbəblərini araşdırdıqlarını qeyd edib. İradə İbrahimova həmçinin onda vurğulayıb ki, hazırda Fövqəladə Hallar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və digər aidiyyatı qurumlar tərəfindən gölün üzərində yaranmış qatı çirkab örtüyünün təmizlənməsi işləri həyata keçirilir və Çirkab Təbəqə Fövqəladə Hallar Nazirliyinin Xəzər Övzə Xidmətinin texnika və işçi qüvvəsi tərəfindən yığılaraq təhlükəli tullantılar poligonuna daşınır. Penitensiyar xidmətin 14 saylı cəza çəkmə müəssisəsində 18 məhbusda COVID-19 əlamətləri var. Bu barədə məhbus ailələrinin koordinasiya mərkəzinin koordinatoru Zəfər Əhmədov bildirib. Start. Həmin məhbuslara neçə gündür iynə vururlar, amma halları get-gedə pisləşir. İyulun 9-da günorta saatlarında Ədliyyə Nazirliyinin tibbi başdarəsindən gəlib analizlər götürüb aparıblar. Bu saatlarda zonda narahatlıq panika səviyyəsindədir. Koronavirus əlamətləri olan məhbuslar hələ də müəssisənin sanitar tibb hissəsinə yerləşdirilməyib. Bəzi məhbusların bədən temperaturu 39 dərəcəyə dək yüksəkdir. Statın sonu. Sosial şəbəkələrdə həmçinin 2 saylı cəza çəkmə müəssisəsində də COVID-19 infeksiyasına yoluxan məhbusların olduğu barədə də məlumatlar yayılıb. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev müsahibəsi zamanına Çin Xalq Respublikasının ekspert qrupunun yaxın həftələr ərzində Azərbaycana gələcəklərinin gözlənildiyini bildirdi.
Hikmət Hacıyev koronavirusun ilk başlanğıc nöqtələrindən biri olan Çinin qabaqçıl təcrübələrini Azərbaycanla bölüşməsinin çox faydalı olacağını qeyd etdi. Hikmət Hacıyev daha sonra ölkəmizə Kubadan da mütəxəssislərinin gəlməsinin gözlənildiyini vurğuladı. Sepahın Tehranın qərbində Qarmadaref və Qüds rayonlarında raket anbarlarında partlayışlar baş verib. Bu gecə baş verən partlayışlardan sonra bəzi rayonlara elektrik verilişi dayanıb. Bundan başqa İranın hərbi hava qüvvələrinin təyyarə və PUA-ya qarşı yer hava tipli iki raket tətbiq etdiyi vurğulanıb. New York Times partlayışın baş verdiyi ərazidə bir neçə hərbi və təlim obyektinin olduğu haqqında məlumat yayıb. Məlumatda həmin ərazidə 2 yeraltı obyektin mövcud olduğu, bunlardan birinin kimyəvi silah tədqiqatları ilə bağlı olduğu, digərinin isə hələlik müəyyən edilməmiş hərbi sənayeyə obyekt olduğu qeyd edilib. Xatırladaq ki, bundan öncə Natanzdakı nüvə obyektində partlayış baş vermişdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.